Çağlar Baba, bu doğrudan gayri adi bir bilmem bir mesaj mı diye sual bakarsa sözümüz. Okuyum. Salam hörmətli kıvayınşiklər. Aleyküm salam. Adım Sadiqdir. Mən evlənmək istəyirəm. Yəqin ki, sizin və tamaşaçıların dəstəyi ilə bu təklif qəbul olunar. Nə deyə bilərik, Sadiq? Əgər sevdiyin insan, xanım, istədiyin xanım bugün salondadırsa, mən o xanıma demək istəyirəm ki, belə qeyri-adi təklif 2000 insanın arasında hələ olmayıb. Alqışlara layiq olan bir təklifdir. Xoşbəxt olun, qoşa qarıyasız. Bir tuş!